Salam əziz şagirdlər. Bu gün sizlərlə enerji mövzusunu öyrənəcəyik. Görəsən enerji nədir? Əslində hər birimiz gündəlik həyatımızda enerji sözünü çox eşidirik. Biz ehtiyacımız olan enerjini yediğimiz yeməklərdən alırıq. Bədənimiz yediklərimizi istifadə edir və bunun nəticəsində biz qaçırıq və södətəminirik və böyüyürük. Bədənimizi isidən və hərəkətə gətirən enerjidir. Bədənimizin necə enerji ehtiyacı varsa, istifadə etdiyimiz bir çox texnoloji cihazların da işləməsi üçün enerjiyə ehtiyacı var. Yaşaş evlərinin, müxtəlif binaların, küçələrin işıqlanmasını təmin edən enerjidir. Müxtəlif nəqliyyat vasitələrinin də xar otomobilin, təyyarənin, gəminin işləməsi üçün enerji ehtiyacı var. İnsanlar bu günkü texniki tərəqqiyə nail olmaq üçün xadi tonqal istiliyinə, günəş enerjisinə daxil müxtəlif enerji növlərindən istifadə etmişlər. Enerji cisimlər arasındakı qarşılıqlı təsirləri və onların hərəkətlərini xarakterizə edir. Biz sizlərlə qarşılıqlı təsirin növlərini öyrənmişdik. Qarşılıqlı təsirin növləri bunlardır: elektrik qarşılıqlı təsiri, nüvə qarşılıqlı təsiri, maqnit qarşılıqlı təsiri və gravitatsiya qarşılıqlı təsiri. Sizlərlə artıq hərəkətin növlərini də keçmişik. Hərəkətə misal olaraq mexaniki hərəkəti, istili hərəkətini elektrik yüklərinin hərəkətini göstərər bilərik. Dağıxıq təsirlər hərəkətlərin müxtəlif növlərinə uyğun olaraq enerjinin də müxtəlif növləri vardır. Mexaniki enerji, daxili enerji, elektromaqnit enerjisi, atom enerjisi. Mexaniki enerji mexaniki hərəkət edən qarışıq təsiri xarakterizə edən enerjidir. İstənlən mexaniki hərəkət edən cisim üçün deyə bilərik ki, o mexaniki enerjiyə malikdir. Daxili enerji maddəni təşkil edən atom və molekulların hərəkət və qarışıqlı təsirinin xarakterizə edən enerjidir. Elektromagnit enerjisi elektrik yükünə malik olan zərrəciklərin hərəkət və qarışıqlı təsirini xarakterizə edən enerjidir. Atom enerjisi atom növlərinin daha kiçik zərrəciklərlə qarşılıq təsirini xarakterizə edir. İş enerjisi, səs enerjisi Bu enerji növləri də enerjiyə aiddir. Enerjini necə əldə edirik? Biz bilirik ki, enerji mənbələri tükür olur. Tükenən enerji mənbələri və tükənməyən enerji mənbələri. Tükənməyən enerji mənbələrinə küləyi misal göstərək bilərik. Küləy enerjisini elektrik enerjisinə çevirən qurğu külək mühərrikidir. Külək mühərrikləri ölkələrin ümumi elektrik şəbinə qoşulmuşdur. Külək enerjisi tükənmir, hər yerdə işlənmə bilər və ekoloji cəhətdən təmizdir. Günəş. Günəş enerjisi nə elektrik enerjisindən çevrilən günəş batareyalarıdır. Günəş enerjisi əvvəlcə istiliyə enerjisinə çevrilir. İstiliyə enerjisi istilik qurğusu vasitəsilə mexaniki enerjiyə, sonra isə generatorda elektrik enerjisinə çevrilir. Geo-termal. Geo-termal enerji yerin dibində olan enerjinin Geotermal stansiyalar vasitəsilə elektrik və digər enerjilərin alınmasıdır. Yer altı istisü sularaq su qurğuların yerin dibinə salınması ilə çatmaq olar. Bu tip qurğular dünyanın bir çox ölkələrində işlədilir. Dalğaya, dənizdəki dağaların enerjisini istifadə edərək elektrik enerjisi ala bilərik. Bioqütlə canlıların artıqlarını istifadə edərək enerji alda edilir. Hidroeletrik bu enerjini almaq üçün çaynağzını bəndlə kəsirlər. Tükenən enerji mənbələrinə isə yanacaqları misal göstərə bilərik. Daş kömür, neft, təbii qaz tükenən enerji mənbəyinə aiddir. Tükenən enerjiyə nüvə enerjisi də aiddir. Nüvə enerjisi uran və pluton kimi çox aktiv maddələrin enerjisindən istifadə edilərək əldə edilir. Enerjinin ən mühim xüsusəti onun bir növdən digər növə keçməsidir. Bu şəkildə də biz enerji çevrilmələrini fərqli şəkildə görürük. Burada kimyəvi enerji, işıq enerjisinə, kimyəvi enerji, mexaniki enerjiyə elektrik enerjisi, istili enerjisine, kimya ve enerji, mekanik enerjiye, elektrik enerjisi, ışık enerjisine, ışık enerjisi, kimya ve enerjiye çevrilmiştir. Bu şekillerde ise elektrik enerjisi, mekanik enerjiye çevrilmiştir. Burada ise biz mekanik enerjinin elektrik enerjisine çevrilmesini görürüz. Bu şekillerde Hərəkət enerjisi istilik enerjisinə çevrilmişdir. Telefona enerji mənbəyinə taxırıq ki, o enerji toplasın. Telefona baxdığımız zaman elektrik enerjisi işıq enerjisinə, telefonda hər hansı musiqi qulaq asdıqda isə elektrik enerjisi səs enerjisinə çevrilir. Enerjinin müxtəlif növləri var. Enerji bu enerji növləri arasında daim çevrilmə halındadır. Enerji olmadan heç nə edə bilmərik. Enerji yox olmur. Sayın bir növdən digər növə keçir. Bəs enerji yox olmursa, niyə həmişə enerjini qənaət etməliyik deyirik? Enerji bir növdən digər növə çevrildikdə enerjinin bir hissəsi istiliyə çevrilir. Yəqin ki, fikr vermisiz. Telefon, televizor, kompüter, lampanı çox istifadə etdikdə o isinir. İstiliyə çevrilən enerji atmosferə yüksəlir və bir daha o enerjidən istifadə edə bilmirik. Atmosferə qalxan istilik atmosferin istiliyini artırır və qlobal isinməyə səbəb olur. Dərsimiz bu qədər uşaqlar. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.